Shusha Galasi ve Shusha Divarı. Mulla Penah Vakıf'ın Ağa Mehmet Han Kacar'la değişmesine şahittir. Bu Shusha Divarı Ağa Mehmet Han'ı mağlup edip Cavanşirlerin gelebesini görüptür. Ancak elə Qarabağ xalqının xoşbəxt günləri də o qacarlar, o xanlarla getdi. Qarabağ da 17 Qafqaz şəhəri ilə birlikdə İrandan ayrıldıqdan sonra Ruslar vasitəsilə yavaş-yavaş ermənilərlə dolduruldu. Vəzir Muxtar Qribayedovun Qarabağa erməni köçdürməsi hiləsi öz işini gördü. Ermənilər Qarabağda çoxaldıqca İddia sahibi oldu. Çünkü Qarabağın bu gözelliğini, tam tarağını hiç kesin gözü götürmürdü. Ve hamı Qarabağın gözelliğine, yam yaşıllığına, zümrüt kaş taşı Qarabağa şor gözünü dikmişler. Şəhərin çox yaraşırsan Hər yay sənin yaylağınla Uçub gələn azad quşam Nə gözəsən mənim Şuşa Yalanına qoşma Nəhayət, 1918-ci ildə erməni-müsəlman davaları Qarabağda bir çoxlarının ölməsi ilə nəticələndi. Ancaq gizli və dəhşətli bir sükut neçə il davam etdi. Bu sükut içərisində yavaş-yavaş Qarabağ ermənilərinin sayına artırıldı və nəhayət 1988-də başlanan hadisələrdə müsəlmanların varlığı belə çox görüldü. Şuşa məscidi bu kinələrin qurbanı oldu. İndi illərdir Şuşa məscidi yandırılıb, Şuşanın müsəlman əhalisi təcrid edilib, tərki vətən olub, məscid atəşə tutulub, minarələrinə qırada raketlər yağdırılıb, Quran ayələrini daşıyan kitabələr kinə və acıq güllələrinə nişan oldu. Thank you.